Gəncə şəhəri seçki dairəsinin 6-cı məntəqəsində də səsvermə fəaliyyəti müşahidə olunur. Səs verənlər arasında təzəcə 18 yaşı olanlar və ilk dəfə səs verənlər var. 113 saylı Şəki şəhəri seçki dairəsinin 6-cı məntəqəsində seçicilər arasında 10 nəfər ilk dəfə seçkilərdə iştirak edib. Bu gün seçicilər cünü idi, həm də bu gün mənim ad cünümdür. Seçicilər cünü ilə ad cünüm eyni vaxtda təsadüf edilir. İlk dəfə seçki hüququmdan istifadə edirəm və bu hiss yaşadığım üçün çox sevinirəm. Bu gün onun ilk dəfə səs verməsidir. Bu məqsədlə Mərkəzi Seçki Komissiyası ona belə bir təbrik və təbrik eləmişdi, təbrik məktubu vermişdi. Bundan başqa bizim doğum günü olduğuna görə Fərqayxan xanımın biz həm də ona bir hədiyyə hazırlamışıq. İstəyirik ki bu hədiyyəni ona təqdim edək. Seçki prosesini izləmək üçün 12 nəfər müşahidəçi gəlib. Onların fikrincə seçki çox şəffaf keçib. 113 sayla Şəki şəhəri seçki idarəsinin 13 saylı məntəqəsində də ilk dəfə səs verənlər qeydə alınıb. Məntəqədə quraşdırılan veb kameralar vasitəsilə bütün seçki prosesi canlı izlənilir. Səsvermə prosesi çox maraqlı keçdi. İlk dəfə idi mən səs verirdim. Çox açğın deyim, içəri girərkən həyecanlandım, açğın desəm. Ə müəyyən proseslər var idi keçməli olduğum, onlardan keçdim və bacardığım qədər layiqli şəxsi mənəşdirməyə çalışdım və ona səsimi verdim. Ə, səs vermək çox şəffaf keçdi. Birinci dəfədir seçdə iştirak edirəm. ən Çox xoşuma gəldi. İnanıram ki, layiqli namizə seçlə. İlk dəfə səsvermə hüququndan istifadə edənlər Mərkəzi Seçki Komissiyası tərəfindən nəzərdən yayılmayıb. 6 13 saylı məntəqə ilə yanaşı 26 saylı seçki məntəqəsində də 18 yaşı tamam olanlar səsvermədə iştirak ediblər. Mən sevindirəm ki, iştirak elədim. Çox yaxşı keçdi. Mənim üçün istifadə idi. Çox yaxşı idi. Səs verdiyinə görə Mərkəzi Seçki Komissiyası onu təbrik edir. 26 saylı məntəqənin üzvləri ay tacı təbrik edirik. Çox sağ olun.